Salam əziz dostlar, əziz izləyicilər, sizlə Tarık Ustadır. Bugün mən istirahətə gəlmişəm, hər dəfə iş olmaz. Yeriniz məlum, Şirvan kanala gəlmişik, mən balıq həvəskəriyəm. Qardaşlarla buyurun baxın. Hər gün kamil mangal pişmək olmaz. Yeriniz məlum, istirahətdə lazımdır. Buyurun, mənim əlişimə də baxa bilərsiniz. Balıq kızardıram, domuz balığı və bizim süfrədir, hələ hazırlayıram. Yeriniz məlum, inşallah görüşərik, gələn də çəkişlərə qədər. Sağ olun.